Ağdaş rayon ərazisindən keçən internet xətlərinin oğurlanması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, rayon polis şöbəsinin əməkdaşlarının həyatı keçirdikləri tədbirlərdə əməli törətməkdə şübhəli bilinən Kamal Qədirov və İmran Cümayev saxlanılıblar. Araşdırmalarla onların oğurladıqları naqilləri əlvan metal qəbulu məntəqələrinə satdıqları və əldə etdikləri pulu öz aralarında böldükləri müəyyən edilib. Keçirilən digər tədbirlərdə rayon ərazisində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Çingiz Mirzağayev, Anar Aliyev, Elmir Adgözəlov və Gündüz Xəlil Xəlilov saxlanılıblar. Onlardan marixuana və kultivasiya edilərək yetişdirilən çətənə bitkiləri aşkar edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir.